Hocavend rayonu agrar sahanın inkişafı için bütün təbii resurslara malik olan bölgelerimizdendi. Zamanında taxılçılıq, üzümçülük, heyvandarlıq bu rayonun əsas prioritet sahələrindən olub. Qarabağın digər ərazilərində olduğu kimi ermənilər Xocavənddə də işğal dönəmində agrar terror törədiblər. Məsələn, 100 hektarlarla üzüm bağı məhv edilib. Xocavənd rayonun ərazisində 230 hektar üzüm sahəsi var. Keçən il işğaldan azad olunandan sonra bu 230 hektar ərazilərə minadan təmizlənəndən sonra haradasa onun 100 hektarına yaxın sahələrdə becərilmə işləri, agrotexniki işləri, tədbirlər görüldü. Bu ildə o 230 hektara eyni ilə vaxtında budama işləri, sonra da lazımı agrotexniki tədbirlər görüləcək. Hazırda budama işləri aparılan bu bağ Tux kənd ərazisində yerləşir və bu bağda məşhur üzüm sortu Xendovi yetişdirilir. Ötən il tam agrotexniki qulluq aparılmasa da bağdan 1 hektara təxminən 10 tondan artıq məhsul əldə olunub. Hazırda budama işlərinin əsas hədəfi məhsuldarlığı artırmaq deyil, illərlə baxımsız qalmış bağı bərpa etmək, ağaçları gücləndirməkdir. Normadan artıq doğrudur ki, ağac üzünü bərpa eləsən. Məsələn, belə ağaclar verməlidir 10-15 kilo, 20 kilo arasında. Biz saxlayırıq, bu da 5 kilo, 7 kilo ki, bizə birinci məhsuldarlıq o qədər lazım deyil. Bizə bu bağları bərpa eləyib ayağa qaldırmalıdır. Üzümçülər deyir ki, yaxşı qulluq edilərsə, bağlar əvvəlki vəziyyətinə qayıdacaq. Çünki baxımsız qalan üzüm tənəklərini 30 il qoruyub saxlayan bu münbit torpaqlar gələcəkdə keyfiyyətli və bol məhsul vədədir. İndi də canla başına bu bizim bağımızda işləyirəm, öz torpağımızdır. Şükür o günə ki, biz ayaq bastıq, bu Hadrutdayıq, biz Qarabağ göbəyindəyik. Allah hökumətimizdən razı olsun, əskərlərimizdən razı olsun, bizə qismət elədi. Özümüzün torpağımızda öz meyvəmizi becərib, öz meyvəmizi özümüz yiyəcəyik. Şükür Allah'a bu günə. Xocavənddə bağların bərpası ilə yanaşı, minadan təmizlənən digər ərazilər də artıq əkinə cəlb edilib. Burada əsasən buğda səpilib. Qarabağa həyatın qayıdışına nümunə olan bu əkin yerləri həm də ölkəmizin qida təhlükəsinə töhfədir. Cəmi il yarım öncə bu ərazilərin işğaldan azad olunma xəbərini əgər sizə verirdiksə, bugün artıq bu torpaqlarda aparılan kənd təsərrüfatı işlərindən danışırıq. Əlbəttə, işğaldan azad olunmuş hər bir ərazimizə səfər etdikcə bizi qarşılayan bu cür yaşıl taxıl tarlaları bizi qürurlandırır. Bəli, bu torpaqları əkib becərmək elə onu qorumaq qədər müqəddəs bir işdir. Elnur Tofiq, Elmin İsfəndiyarov, Samir Oruc, ATV Xəbər.